Dövlət büdcəsi artıq parlamentə təqdim olundu. Məhz bu gün Realın efirində bu məsələni müzakirə eləyəcəyik. Qonağım isə Fikrət Yusifov, keçmiş maliyyə naziri, eyni zamanda Real İqtisadiyyat Verilişinin müəllif və aparıcısı. Fikrət müəllim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Mən elə gəlir ki, sizin üçün heç bir problem yoxdur. Bu studiya artıq sizin üçün doğmadır. Təbii. Və müzakirəmizi rahat Təbii. Şəkildə Elədir. Apara bilərik. Yer gəlmişkən 2019 büdcə artıq büdcə paketi belə deyək məlumdur, parlamentə göndərilib. 2018 ilə 2019 dövlət büdcəsi paketi arasında hansı fərq var? Büdcənin fərqləndirən həm kəmiyyət və həm keyfiyyət göstəriciləri var. Yəni 2019-cu ilin büdcəsi həm 2018-ci ilin, yəni cari ilin büdcəsindən, həm 2017-ci ilin büdcəsindən həm kəmiyyət və həm də keyfiyyət göstəriciləri baxımından fərqlidir. Yəni, belə deyək, bir kəlmə ilə ifadə eləsək, bu fərqi üstün büdcədir, daha pozitiv büdcədir. İqtisadi islahatları, deyək, iqtisadi islahatların sürətinin anonsunu verən, onun demək, göstəricisinə çevrilən bir büdcədir. Yəni, biz büdcəyə nəzər salanda artıq iqtisadi demək, artımın gələn ildə bu ilkindən fərqli olaraq bir neçə dəfə demək, baş verəcəyini görə bilirik. Gələn il üçün dövlət büdcəsinin gəlirləri, cari ilin dövlət büdcəsinin gəlirlərindən 14% artıqdır. Rəqəm ifadəsində bu 2,8 milyard manat 19-cu ilin, 2019-cu ilin büdcəsi 2018-ci ilin büdcəsindən artıqdır. Baxın, maraqlı bir müqayisə 2017-ci ildə eləyək. Yəni 2017-ci il, siz bilirsiniz, bizdə böhranlı 2016-cı ildən sonra iqtisadi sabitlik ili idi və o iqtisadi sabitlik ili ilə, ilinin büdcəsi ilə müqayisədə bizim 2019-cu il büdcəmiz 41% artır. Bu rəqəm ifadəsində 6,7 milyard manat artım deməkdir. Bax, bu rəqəmlərin özü artıq öncə dediyim fikirləri bir daha təsdiqləyir ki, biz 2019-cu ildə iqtisadiyyat sahəsində də ciddi artımları gözləyirik ki, büdcəmizi bu şəkildə artımlarla, yəni artım templəri ilə müəyyən eləmişik. Büdcənin xərcləri, eyni qaydada büdcənin xərcləri də təbii ki, 2019-cu ilin büdcəsinin xərcləri demək ki, cari ilin büdcəsinin, yəni 2018-ci ilin büdcəsinin xərclərindən 17,7% artıqsa 18% artıqdır. Rəqəm ifadəsində bu 3,7 milyard manat deməkdir. 2017-ci ilin büdcəsi ilə müqayisədə isə fərq hardasa 7,9-8 milyard manata çıxır. Yəni büdcənin xərcləri gələn il 2017-ci ilə müqayisədə hardasa 8 milyard artıq olacaqdır. Bu kiçik rəqəm deyil, bu çox böyük bir rəqəmdir. Bu rəqəmin özü büdcədə prioritetlərin demək ki, nə şəkildə qoyulduğunu xəbər verir. Və təbii ki, bu əsas parametrlərdir və bu parametrlərin arxasında iqtisadiyyat dayanır. Bu iqtisadiyyat ilk növbədə dediyimiz kimi 2017-ci ildə tam sabitləşdi və bilirsiniz 2015-ci ilin sonlarından biz real sektorun inkişaf istiqamətində, özə sürətli inkişaf istiqamətində çox işlər görməyə başladıq, çox qərarlar qəbul etdik və artıq bunun nəticələri 2018-ci ilin 9 ayının yekunlarında öz əksini tapdı. İqtisadiyyatın bütövlükdə biz artımına nail olduq. İqtisadiyyatın qeyri-neft sektorunun artımına daha üstün nail olduq. Onun bir sıra aparıcı sahələri, məsələn, deyək ki, qeyri-neft sənayesində hardasa 12%-ə qədər artım əldə edə bildik. Aqrar sektorda 4,3%-ə qədər artım elədik. Demək, bütün istiqamətlərdə həm demək, qeyri-neft sənayesində, həm aqrar sektorda, həm tranzit yük daşımalar sahəsində, həm turizmin özündə belə çox ciddi demək irəliləyişlər qeydə alındı. Bax, bu ötən dövr ərzində, yəni cari ilin 9 ay ərzində. Bəs Fikrət müəllim, üzr istəyirəm, bax mənə digər maraqlı olan bir məqam var. Deyirsiniz ki, 2018-2019 dövlət büdcəsi paketində 19-cu ilin dövlət büdcəsi 14% artıq nəzərdə tutulub 2018-ci ilə nisbətdə. Bəli. Yəni bax, bu artımın iqtisadi əsası varmı? Yəni nə ilə əsaslandırılır? Elə Məsələn, onun üzərinə gəlir ki, əsaslandırma məhz götürülən kursun bəyan edildiyi şəkildə, yəni qəbul edildiyi şəkildə aparılması ilə bağlıdır. Biz bir daha təkrar edirəm ki, 16-cı ildə həqiqətən də ümumdünya böhranının təsirlərindən qaça bilmədik, müəyyən qədər iqtisadi azalmalara məruz qaldıq. Ancaq 17-ci ildə biz bu gerilikləri praktik olaraq aradan qaldırmağa nail olduq.
və yadınızda varsa mən bir dəfə də efirdə bu fikirləri səsləndirmişəm. Cənab prezident 2017-ci ilin sonlarında bəyan elədi ki, 18-ci il 2018-ci il bizdə iqtisadi artım il olacaqdır. Və artıq 9 ayın nəticələri göstərdi ki, həqiqətən də biz kifayət qədər yaxşı nəticələrə nail olmuşuq. Bax, 2019-cu ildə iqtisadi artım tempinin, ümumilikdə iqtisadi artım tempinin haradasa 3,2% götürülməsi və buna müvafiq olaraq təbii ki, büdcənin də iqtisadi artıma uyğun olaraq demək ki, bu qaydada gəlir və xərclərin artırılması praktik olaraq realdır və bugünkü o templər, hansı ki, iqtisadiyyatda artıq demək ki, sürət götürür və hesab edirəm ki, 2019-cu ildə biz bu həm iqtisadi göstəriciləri əldə edə biləcəyik, həm də demək ki, büdcə göstəricilərimiz kifayət qədər ola bilsin ki, hətta bax bu ilin büdcəsini siz bilirsiniz, iyun ayında bu ilin büdcəsi yenidən baxıldı. Bəli. Yəni artırılmaq istiqamətində, onun gəlir və xərclərinin artırılması istiqamətində yenidən baxıldı və ona dürüstləşmə deyirlər, dəqiqləşmə deyirlər, dəqiqləşdirildi. Heç istisna etmirəm ki, inkişaf templəri elə bir vəziyyətdə ola bilər ki, biz 2019-cu ilin büdcəsini də haradasa bir müddətdən sonra bəli, yenidən baxa bilərik. Yəni yenidən baxıb yenidən artıra bilərik o prioritet xərclərə bir daha demək əlavələr edə bilərik. Bu da ancaq inkişafın göstəricisidir. Yəni yaxşı pozitiv göstəricilərdir, pozitiv bir haldır. Yeri gəlmişkən prioritet dediniz. Mənə maraqlı olan həm də odur ki, indi sizin keçmiş maliyyə nazirisiniz, həm də iqtisadçı alimsiniz hər halda. Siz diqqət etmisiniz ki, 2019-cu ilin dövlət büdcəsində nələr prioritet götürülüb? Yəni nəyə üstünlük verilib? Bax bu dövlət büdcəsində. Gəlin öncə gəlirlər hissəsinə bir qədər varaq. Yəni siz bilirsiniz 9 ayın yekunlarına, cari ilin 9 ayın yekunlarına həsr olunmuş Nazirlər Kabinetinin toplantısında bu 9 ayda hər vəziyyət təhlil olundu, gedilən yol və eyni zamanda perspektivlər müəyyən olundu, prioritetlər müəyyən olundu ki, biz gələn il, yəni 2019-cu ildə nələr edəcəyik və vəzifələr qarşıya qoyuldu. Bu vəzifələr içərisində başlıca yeri məxsusdur vergi islahatlarına, vergi və gömrük sistemində aparılacaq islahatlara. Əgər yadınızda varsa, Cənab Nazir Mikayıl Cabbarovun da çıxışında çox ciddi anonslar verildi vergi islahatları ilə bağlı. Vergi yüklərinin azaldılması, eyni zamanda kölgə iqtisadiyyatının və bu hesaba kölgə iqtisadiyyatının səviyyəsinin aşağı düşülməsi. Yəni kölgə iqtisadiyyatı niyə yararlı? Kölgə iqtisadiyyatı ona görə yararlı ki, bu qarşı tərəf vergi yükünü çəkə bilmir və məcburdur o əyri yollar axtarsın ki, vergidən yayınsın. Ancaq normal bir vergi yükü olanda təbii ki, o məmnuniyyətlə gedir o vergini ödəyir və praktik olaraq bu hesaba da demək ki, o kölgə iqtisadiyyatı minimal bir həddə. Kölgə iqtisadiyyatı ümumiyyətlə hər yerdə var, bütün ölkələrdə var, inkişaf etmiş ölkələrdə də. İndi onun bir səviyyəsi var, gərək bir həddə olsun. Bax, baxın, gəlin bir rəqəmlərə nəzər salaq. Fiziki şəxslərin gəlir vergisi gələn ilin büdcəsində 26,4% azalır. Bu rəqəm ifadəsində 316 milyon manat azalma deməkdir. Əslində, əgər biz bu sahədə islahat aparmasaydıq, yəni vergi yükünü azaltmaq qərarı qəbul etməsəydik, əslində belə göstəricilər növbəti il üçün artım templəri ilə gedir, ancaq burada azalma baş verir. Dərhal, yəni bir peşəkar mütəxəssis baxan kimi rəqəmə bilir ki, burada mütləqdir ki, o vergi dərəcələrində, vergi yüklərində azalmalar baş verir. Nə qədər azalma var? Siz yəni bilirsiniz, faiz konkret, sadəcə olaraq hələ ki, açıqlanmayıbdır. İndi yəqin ki, bu parlamentdə müzakirələrin gedişatında mətbuata da çıxacaqdır və açıqlanacaqdır. Ancaq nazir Mikayıl Cabbarovun verdiyi anonslar və konkret səsləndirdiyi fikirlərə sökənsək və təbii ki, buna da sökənmək lazımdır. Vergi paketində bu islahatlar, yəni bu vergi yükünün azaldılması ilə bağlı sənədlər var və ona uyğun olaraq da, bax, o dediyimiz fiziki şəxslərdən gəlir vergisi, demək, azaldılıbdır. Və başqa, demək ki, sahələr. Məsələn, deyək ki, başqa prioritetlər gəlirlərdə. Əlavə dəyər vergisi, idxal əlavə dəyər vergisi, biz cənab prezident də bir neçə dəfə öz çıxışında 9 ayın yekunlarında həsr olunmuş müşavirədə çıxışlarında səsləndirdi. Biz vergi gömrük sahəsində islahatları dərinləşdirməliyik. Yəni bu islahatlar artıq o vergidən yayınmanın eyni zamanda, yəni normal hansı ki o büdcəyə gəlməlidir vergilər, onların yayınmasını qarşına alır. Baxın, demək idxal əlavə dəyər vergisi deyilir. İdxal əlavə dəyər vergisi eyni zamanda gömrük əlavə dəyər vergisi də deyirlər buna. 34,5% artacaqdır. Yəni adətən büdcə cəmisi 14% artır, amma idxal əlavə dəyər vergisi 34,5% artır. Bu böyük bir rəqəmdir. Başqa bir göstərici, gömrük rüsumları hardasa 50% artır, 49,7% artır. Bu artıq
o islahatların nəticəsində baş verəcək, yəni əldə ediləcək rəqəmlər. Mən yəni onu soruşmaq istərdim. Rüsumların hansı artımından gedir söhbət? Məbləğ etibarı ilə artımından, yəni 2018-ci ildə nəzərdə, büdcəmizdə nəzərdə tutulandan 49.7% 2019-cu ildə artılacaqdır. Bu, vergi gömrük sistemində aparılacaq islahatların nəticəsində baş verəcəkdir. Yəni, bu, sahibkarlar daha çox məhsul gətirəcək. Həm sahibkar, o cəlb edilmə sahəsindəki nöqsanlar, çatışmazlıqlar, bilirsiniz, bəzi negativ məqamlar var. Təbii ki, ilk növbədə onların aradan qaldırılması, yayınmalar, bax, o yayınmaların aradan qaldırılması, yəni bu negativlərin cənab prezidentin çıxışlarında səsləndi bu fikirlər ki, rüşvət və korrupsiya qarşı bu çox ciddi mübarizə. Yəni, bax, bu hesablara nəticə itibarilə vergi yükü artırılan deyil, sadəcə olaraq o sistemin şəffaflaşdırılması və sistemin fəaliyyətinin normal bir axara gətirilməsi hesabına bax, bu vergi yükləri, vergi demək, həcmləri artacaqdır, gəlib daxil olmalar artacaqdır. Və sözsüz ki, indi biz izləyənlər arasında da var belə insanlar ki, onlar 2019-cu ilin dövlət büdcəsi paketində sosial yönümlü dəyişikliklər də maraqlanırlar ki, yəni bu sosial yönümlü hər hansısa bir dəyişiklik, hər hansısa bir artım varmı bu büdcədə nəzərdə tutulubmu? Təbii, bizim büdcələrimizin praktik olaraq hamısı bu ilin də büdcəsi, yəni cari ilin büdcəsi də bundan əvvəlki büdcədə, hətta böhranlı 2016-cı ilin büdcəsi də sosial yönümlü büdcə olubdur. Baxmayaraq ki, vəsaitlərdə, o daxil olmalarda müəyyən çətinliklərlə üzləşsək də belə sosial yönümlü olubdur. Çünki açığın deyək ki, ölkə prezidenti sosial məsələləri bütün fəaliyyətində həmişə birinci plana, ön plana qoyub. Bax, elə bax, buradan da qaynaqlanır bütün məsələlər. Büdcənin özünün də prioritetləri içərisində ən aparıcı yerlər məxsusdur ilk növbədə demək sosial təminatlə, sosial müdafiə ilə, insanların sosial müdafiəsi ilə bağlı. Gəlin bir neçədən rəqəmləri səsləndirim. Hörmətli tamaşaçılarımız da görsünlər ki, 2019-cu ilin büdcəsi o sosial məsələlər üzrə 2017-18-ci ilin büdcəsindən nə ilə fərqlənir. Baxın, tək səhiyyə xərcləri 41.8% artacaqdır. Səhiyyə xərcləri? Büdcənin ümumi xərcləri hardasa 17.7% artdığı halda səhiyyə xərcləri 41.8% artacaqdır. Sosial müdafiə və sosial təminat xərcləri 16.2% artacaqdır. Bu 2018-2019 dövlət büdcəsi arasında bəli, o fərqlərdir. Müqayisələri deyirəm, bəli. Yəni artım templərini deyirəm. Yəni növbəti il üçün sosial müdafiə, sosial təminat və sosial müdafiə xərcləri 16.2% artacaqdır. Demək ki, təhsillə bağlı xərclərimiz 13.6% artacaqdır. Sonra bizim əsas prioritet sahələrimizdən biri təbii ki müdafiə sistemimizdir. Bəli, sözsüz. Yəqin ki bu sizdə maraqlandırır, hər kəs maraqlandırır. Biz müharibə şəraitində olan bir ölkəyik və bu sahədə büdcədə prioritet təşkil edir və növbəti il üçündə bunun prioritet təşkil etməsi gərək idi və bu belə də oldu. Növbəti il üçün büdcə müdafiə büdcəsi demək hardasa 9.1% artdı. 9.1% artdı. Bəli. Bütün bunlar o deməkdir ki, büdcənin o aparıcı prioritetlərinə gələn ilin büdcəsi, onun gəlirləri daha çox diqqət eləməyə, daha çox artımlar verməyə imkan şərait yaratdı və yaradıbdır ki, bu rəqəmlər, bu artımlar bu şəkildə nəzərdə tutulubdur. Bir məsələni mən xüsusi vurğulamaq istəyirəm. Demək, iqtisadiyyatın inkişafı, gələn ilki iqtisadi artım templəri barəsində söhbət edərkən, xüsusi bir məsələni vurğulamaq lazımdır. Bilirsiniz, iqtisadiyyatda bir indikator var, bir meyar var. Bu, tikinti meyarıdır. Bir ölkənin iqtisadiyyatında tikinti bumu varsa, tikintidə canlanma varsa, o tikinti ilə bir sahədir ki, o digər sahələri öz arxasına çəkib aparır. Yəni, bir təbii bir prosesdir yəni. Baxın, gələnlə dövlət əsaslı vəsait qoyuluşu 41.5% artır. Bax, bu, dövlətin bu sahəyə verdiyi diqqət. Tikinti sahəsində, əsaslı vəsait qoyuluş sahəsində, investisiyaların qoyuluş sahəsində 41.5%. Bu təxminən 2 milyard manat indiki büdcədən artıq olacaqdır. Yəni, cari ilin büdcəsində dövlətin investisiya xərclərindən 2 milyard manat artıq olacaqdır. Deməli, bugün belə deyək də, real gəzirik, ölkənin bütün bölgələrinə gedirik, Bakı şəhərində, ətrafda və ilaxıra hər yerdə tikilir. Tikinti canlanma var. Təsəvvürə gətirin ki, demək bir 2 milyardda əlavə bu vəsaitin nəzərdə tutulması, dövlətin
hesabına dövlətin büdcəsindən verilməsi bu canlanmanı bir qədər də artıracaqdır. Bəli, ümumiyyətlə yəni paytaxt Bakıya indi 10 il 15 il bundan öncə görənlər də deyirlər ki, yəni çox dəyişib, körpülər tikilir, müəyyən təbii ki, regionlarda, bölgələrdə çox bəyənirlər bu qədər. Yəni restorasiya işləri aparılır. Yəni bütün bunlara təbii ki, ayrılan xərc siz demiş artıb 2019-cu ilin dövlət büdcəsində. Bəs yaxşı, bu dövlət büdcəsinə biz indi neft ölkəsi hesab olunuruq, nə qədər qeyri neft sektorunu inkişaf etdirməyə çalışsaq da hələ ki neftdən asılılığımız müəyyən qədər var. Bəli. Nə qədər də asılılığımız günü bu gün neftdən? Asılılığımız hardasa 50-60% civarındadır. Bəli, kifayət qədər də yəni asılılığımız az var. Deyil. Yəni səmimi olub etiraf eləmək lazımdır. Bu günə qədər asılılığımız bu səviyyədədir. Və ən önəmlisi bu deyil. Hı-hı. Yəni asılılıq neftdir, neftin qiymətləridir bu əsas aparıcı faktordur iqtisadiyyatda. Ən önəmlisi budur ki, biz kursu dəyişmək üçün həqiqətən də çox ciddi cəhdlər edirik və çox ciddi addımlar atırıq. Yəni iqtisadiyyatın qeyri-neft sektorunu inkişaf etdirmək üçün çox ciddi nəticələrə nail oluruq. Bəli, sözsüz ki, bunu artıq biz görürük də, nail də oluruq. Bu da bilirsiniz, Natkiman, bu bir günün işi deyil, bir ilin işi deyil. Yəni bu asılılıq, neftdən asılılıq 10 illərlə formalaşmış bir durumdur. Bundan heç yaxın 1 ilin, 2 ilin, 5 ilin içərisində qurtulmaq amma çətindir. Təbii ki, amma olacaq. Amma əsas olan odur ki, kurs götürülübdür, iş aparılır. Yəni bunun bir qədər zamana ehtiyacı bəli, var. Bəli, artıq müəyyən nəticələr təhlil olunur. Və nəticələr də kifayət qədər. Mənim amma sizə belə deyək, təqdim etmək istədiyim sual konkret olaraq bununla bağlıdır. Təbii ki, biz dövlət büdcəsini hazırlayanda, bizim parlament, Nazirlər Kabineti onu nəzərdən keçirdəndə, təsdiqlənəndə orada neftin müəyyən belə deyək, qiyməti əsas götürülür. Bəli. Və məsələn ayın 11-i tarixində, 11 oktyabr tarixində əgər neftin bir barreli 80 dollara təklif edilir, indi artıq 76 dollara qədər düşüb və sözsüz ki, bu rəqəm oynayır. Düzdürmü? Bu il dövlət büdcəsində bir barel neft neçə dollardan götürülüb, hesablanıb? Bu il 55 dollardan götürülüb son olaraq, ancaq bu dürüstləşmiş büdcədə 55 dollara qaldırıldı. Gələn ilin büdcəsində, 19-cu ilin büdcəsində bu rəqəm 60 dollara götürülüb. Və hesab edirəm ki, bu kifayət qədər əsaslandırılmış bir göstəricidir. Nəyə görə? Bugün dünyada baş verən proseslər heç gözlənilmir ki, bir aydan, yəni siyasi müstəvidə baş verən proseslərdən söhbət gedir. Bir aydan, iki aydan, üç aydan, beş aydan sonra nizamlanacaq və hər iş qaydasına düşəcək və neft özünün real dəyərinə qayıdıb gələcək. Hı hı. Yəni, bugün, neftin real dəyəri nə qədərdir yeri gəlmişkən? İqtisadçıların apardığı müəyyən müşahidələrlə bugünkü durumda hardasa elə bax, neftin bizim büdcəmizə oturduğumuz rəqəm çərçivəsindədir. Yəni 61 barel üçün 60 dollar çərçivəsindədir. Ancaq bilirsiniz, siyasi müstəvidə baş verən bu hadisələr, olaylar istər-istəməz neftin qiymətinə dolayısı yox, birbaşa təsirlər edir. Bax, noyabr ayının 5-dən 4-dən 5-nə keçən gecədən demək, Amerika Birləşmiş Ştatlarından İran neftinin satışına qoyduğu qadağalar qüvvəyə minir. İran bir gündə demək ki, dünya bazarına 2,5 milyon barel neft çıxardır. Təsəvvürcə gətirin ki, İran bu qadağalardan sonra bu neftin nə qədər başqa yollarla satışını təşkil edə bilsə belə, bunun hadısı yarısını yenə sata bilməyəcək. Demək, dünya bazarlarında 2,5 milyon barelin yarısı qədər neft təklifi azalacaqdır. Eyni zamanda eyni proses dünyanın ən böyük neft ehtiyatı olan Venezuela'ya qarşı demək baş verir. Amerika Birləşmiş Ştatları Venezuela hökumətinə qarşı sanksiyalar tətbiq edir və xüsusilə də bu sanksiyalar neft sektorunu, neftlə bağlı olan sahələri əhatə edir. Təsəvvürə gətirin ki, artıq bu ilin, cari ilin nəticələri 9 ayının nəticələri onu göstərir ki, bu ilin sonuna Venezuela bazara çıxartdığı neftin həcmi 1 milyon barel də oradan azalacaqdır. Yəni 1,2 milyon demək İran neftinə qoyulan qadağalar nəticəsində. Və azaldıqca fikirləşmirəm, qiymət artır. Təbii ki, bazara təklif bazarın qaydaları var, bazarın iş prinsipləri var. Məhsul az olduqca ona qiyməti qalxır. Məhsul çox olduqca ona qiymət aşağı düşür. Yəni, əgər bugün neft istehsalçıları, neft hasilatçıları bazara 2,5 milyon barel tələbatdan az neft təklif eləsələr,
deyilən proqnozlar bir qədər fantastik görünsə də ola bilsin ki, neftin bir barel üçün qiymət gəlib 120 dollara da çıxsın. Nəinki 100 dollara, 120 dollara da gəlib çıxa bilər. Düzdür, o elə bir kritik həddir ki, orada əks proseslərin baş verilməsi gözlənilir. Yəni, məsələn, artıq alıcılar bundan imtina edə bilərlər. Alternativ variantlar axtara bilərlər, nefti əvəz edə biləcək alternativ variantlar axtara bilərlər və bu da hardasa bir sınma nöqtəsi ola bilər. Neftin qiymətləri artıq o imtinadan və alternativ variantların axtarılması səbəbindən başlayıb aşağıya düşə bilər. Yəni, bax, bu tarixdə bu şeylər olubdur. Fikrətən, ümumiyyətlə, indi bu neft bazarında qiymətlərin tənzimlənməsi, onun aşağı və yuxarı qiymətə satılmasında əsas rol hansı üçlük arasındadır? Belə ki, üç bucaq arasında qiymət oynuyor. Əslində, üç tərəfindən deyil. Ən böyük istehsalçılar Rusiyadır, Səudiyyə Ərəbistanıdır, demək Amerika Birləşmiş Ştatlarıdır. Bazara ən çox nefti çıxardan bunlardırlar. Amma burada bir OPEC faktoru var, hansı ki, demək, bir çox neft hasil edən ölkələri özündə birləşdirir. Düzdür, OPEC-in də fəaliyyəti həmişə o istənilən bir səviyyədə qurula bilmir. Əgər Trump İran neftinin ixracına qadağa qoyursa, Venezuela neftinin ixracına qadağa qoyursa və eyni zamanda deyək ki, hansısa bir bölgədə, xüsusilə də yaxın şərqdə müharibə vəziyyəti yetişirsə, bu təbii ki, bunlar siyasi müstəvidə baş verən hadisələrdir. Buna bəli, OPEC heç bir şey eləyə bilməz. Çox sağ olun, təşəkkür edirəm Fikrət müəllim. Qeyd edim ki, 2019-cu ilin dövlət büdcəsini müzakirə edirdik və bu büdcədə hansı artımlar var, real rəqəmləri elə realda eşitdiniz.